hocadan da geldi. Biraz hocadan da geldi. Bir dakika. Bir dakika. Haydi haydi bir dakika. Özünüzü təqdim edin. Mən ikinci qrup Qarabağalıyam. Qasımov Fərux. Xızı rayonunun Giləzi qəsəbəsindənəm. Mənim pensiyam verilmir. 7 aydır. 7 aydır pensiyam verilmir. Qrupla sistemə saxlayıblar, bezdiriblər məni. 4 uşağım var mənim. 3-ü, biri universitetdə oxuyur. Neçinci qrup əlisiniz? İkinci qrup. İkisi də kollecdə oxuyur. Biri də məktəbdə 10-cu sinifdə oxuyur oğlan. Məktəbə gedə bilmir, gedib fəhləlik eləyir. Adı gedir məktəbdə, özü gedə bilmir məktəbə. Səbəb nə göstərib kəsiblər? Səbəb heç kəsməyiblər. Sistemə vurublar 6 aydır, 5 aydır. Vurub sistemə cavab gəlmir. Heç bir cavab gəlmir. Mən bilmirəm nə tər eləyim. İndi də uşaqları məktəbdən çıxardırlar, universitetdən çıxardırlar uşaqları. Əlim, əlimə deyimə, bu bu tərəfə deyim. Bu bu tərəfə, əlimi bırak. Əlimi bırak, qoy sözümü deyim də nə var burada? Universitetdə uşaqları gəsirlər, niyə aparırsan? Müharibədə vuruşub ki, sənin kimlərsin? Niyə aparırsan onu heçə? Nə yaxşı ya, sən yoldaşın əziyyət çəkmir, mənim kimi xanım əziyyət çəkir. Universitetdən keçir də qarafik pul ver tələbəyə. Nə aparırsan onu? Qardaşı şəhid onu. Nə aparırsan onu? Dövlətli yəndəki vuruşub onu. Oğraşdan aparın onu. Gelmeyeceğim ben geçen defa uğradım. Ben hanım eziyetliyim. Telefet uşaklarım kesinlikle kan diye git bul ama. Ben şimdi giden girim. İkisi dövbek teknik kalejli bir de üniversitede. Hastası sizin kimlerin görüşü? Ne yaparsın? Hasta da ondan. Ne yaparsın? Ne yaparsın onu? Sen yoldaşın. Hayır. 8 ayda açından ölürəm mən. Nə işləyirsiniz ay millətə? Hələ baxın bu oğruş qurumlar. Nə aparırsınız onu? Nə aparırsınız xəstəni? 18 il daha mı var sonra? Nə aparırsınız onu? Xəstəyə baxarsınız. Bir gün baxmarsınız. Sən bu ömrü bu qoymuşam onun üçün. Əziz izləyicilər, video. Baxın, nə altımız, baxın, heç biri. Sübhəti gecəsən gəldim üstümün deyil, Bakıya gel, Bakıda açmalar qapıların üstündə. Nə eləmişik, nə üçün cinayət eləmişik? Nə eləmişik ki onu aparırsınız, ona heç birini aparırsınız. Deyirəm də daha nə edirəm, pensiyamı vermirlər. Bütün qurumları müraciət eləmişik. 5 dəfə komissiyadan çıxmışam, 5 dəfə, yer qalmayıb daha komissiyadan çıxmışam. Heç yola gedin. Bütün sənətlərim buradadır, qardaş gəl bax, gəl bax, gəl bax, basarsan başlığına, gəl bax. Gel bak. Alçaklar. Gözü bir yer çıkart bunu bak. Çıkart göster çiçeği. Ne gel sana dünyanın. Bana bir şey göster onlara. Koy göster. Şehit yok mu kardeşim? Devlet kulluqçusu olun. Ne eleyirsin artık hareketler? Ya ya. Gel göster yavaş yavaş. Koy göster. Bak bunu her yerine gel sana dünyanın. Bak. Ya bir şey yaparmaklarına. 5 ay önce yürettim. Bak bir daha çekin onu. Rengen. Rengen sana dünyanın. Bak bak bak. Demin güllerin böyle bir yeri gibi. Bak. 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 Mən o əlimə deymədi, o əlim ağrıyır mənim. Nə köv eləyəsən, uşağa başa alatırsan. Bana xan günü olur. Mən getmirəm. Geçərəm. Sən özü gözlərəm. Hazır Əziz izləyicilər, artıq 2 nəfər aksiya iştirakçısı saxlanıldı. Onlar bugün Əhalinin Sosial Müdafiə Nazirliyinin qarşısında aksiyada iştirak edənlərdir. Və yoldaşını sənə bilmək istəyirəm. Bu yoldaş da elə. Hazıram mən yoldaş. Çək çək. Artıq 1 nəfər qadın da, 2 kişi və 1 nəfər qadın da saxlanıldı. Saxlanılanların sayı 3-ə yaxınlaşdı. Hazırda. Bu nə? Bu aksiyadır. Bəli, bəli aksiyadır. Nəyə aksiyadır? Bu... Necə dolanırsınız? Sosialla bağlı aksiyadır. Necə dolanırsınız? Çox güzel, çox güzel. Siz Yaşar Nur'un oğlusunuz? Yox, Ziyavuş Aslanlı. Ziyavuş Aslanlı oğlu. Bəli, bəli. Ziyavuş Aslanlı. Olur ki, biz yaxşılır. Mən şəxsən eşsizləm. Bilmiyorum, valla. Siz bir defa televizyona çıkmıştınız, ondan sonra ne değişti? Hiç, hiç değişmiş. Hiç bir kömeli yiyemediler. Ziyavuş Aslan'ın oğludur. Xalq artisti Ziyavuş Aslan'ın oğlu dolanışlığından itiraz edirdi. Hazırda gördüğümüz kimi polisler onu da saxladı.
Hörmətli izləyicilər, bu günlərin bəzi bloqerlər Sosial Müdafiə Nazirliyinin önündə aksiya düzənləyiblər və artıq 4 nəfər şəxs saxlanıldı, 1 nəfər qadın, 3 kişi olmaqla. Aksiya iştirakçılarının arasında, daha doğrusu bu ərazidə keçəndə öz etirazını bildirmək istəyən xalq artisti Siyavuş Aslanın oğlu da saxlanıldı. Hazırda ərazidə xeyli sayda polis qüvvələri gətirilibdir. Demək olar ki, bütün maşınlar ərazidən götürülüb və 4 nəfər aksiya iştirakçısı saxlanıldı. Nizami metrosunun ətrafında bir, belə deyək, polislər demək olar ki, sət yaradıblar. Mülkü və belə deyək, formada polislər ərazidədir. Siz baş verənləri hazırda canlı yayımla izləyə bilərsiniz. Bugün bəzi Avropada yaşayan bloggerlər şəhərin Nizami metrosu yaxınlığında aksiya təşkil ediblər. Aksiya saat 3-də başlayıbdır və əraziyə xeyli sayda polis qüvvələri, eləcə də mülkü polislər yer edilib və indiki məlumata görə 4 nəfər aksiya iştirakçısı saxlanılaraq polis maşınına mindirildi və nəmalı istiqamət aparıldı. Qeyd edək ki, xeyli sayda əllərin pensiyası bir müddətdir kəsilib. Eləcə də 2-ci vətən müharibəsindən sonra bəzi qazilərin əlillik problemi yaranıb və bununla bağlı artıq bir neçə dəfədir ki, Sosial Müdafiə Nazirliyinin qarşısında aksiya düzənlənir bloqerlər tərəfindən. Bugün baş tutan aksiyada 3 nəfər artıq burada 5 nəfər aksiya iştirakçısı, 4 nəfər aksiya iştirakçısı saxlanıldı. Şikayətimiz bahalıqdandır. Çörək bahası, un bahalığından da əlavə sərhəd bölgələrində əskərlərimiz ölür. Bu qədər bahalıq olar. Heç olmasa qiyməti maaşlar qalxır. Çörəyin qiyməti qalxdı. Çox pis, çox pis. İndi necə dolanırsınız? Çox pis. Ümumiyyətlə, sizin aylıq məvacibiniz aldığımız maaş dərmana yetmir, bala, dərmana yetmir. Dərman o qədər bahadır ki, heç kar deyilənmir adamlara, gəlirlər. Heç nə, bahalıqdan narazı. Ailədə neçə nəfərsiniz? Ailədə 4 nəfərsiniz. Salam, salam, edək. Salam, salam. Şükür Allah, sağ olun. Şəhsən müdafiə nazirinə əlaqədar nəsə qəbula düşmək, problem var. Köməkli göstərir. Gedək köməkli göstərir. Baxmayırlar, bahalıqdan istəyirəm. Gedək danışır. Bahalıqdan istəyirəm. Şəhsən mən, sizə bağıram oraya. Çörək baha. Gel. Bəs niyə bu Bir dəfə bahalaşdırırlar 10 manat, qaldırırlar 100 manat. Belə olmaz axı.
Her yere yazmışam, hiç kim bakmıyor. Bunlar bakmalı, niye bakmıyor? Bu dergide gelirim ben size. Ne emeği yeter almış ki? Ben pulsuz muacı olmak istiyorum, ben kestadım var. Özüm 10 kitap mı yazdım, şairim, jurnalistim. Manlıların okuma kalsın, ben emeği ödüyorum ben. Gelesin ya da. Selam da gelsin ya, gel bakacaklar, bakmıyor. Gel, gel. İzleyiciler, hazırda bir nəfər qəbula salındı. 4 nəfər isə saxlanılaraq naməlum istiqamətə aparılıbdı və biz yenidən aksiyanı keçiriləcək əraziyə qayıdırıq. İzləyicilər, hazırda ərazidə xeyli sayda polis qüvvələri gəlib. 4 nəfər vətəndaş qeyri-müəyyən istiqamətdə aparılıbdır, saxlanılıb. Onlardan biri Siyavuş Aslanın oğluydu. 3 nəfər isə digər tanımadığım şəxslər idi. 1 nəfər isə qadın qəbula, hazırda qəbula salınıb. Biz hazırda Nizami metrosunun qarşısında bu parkdayıq və tam qarşımızda əhalinin Sosial Müdafiə Nazirliyi yerləşir və bugün bir qrup bloger burada artıq bir neçənci aksiyanı düzənləyiblər və həmin ərazidə xeyri sayda polis dəstələri gətirilib. Etiraza gələn vətəndaşlar arasında 4 nəfər saxlanılıb, onlardan biri Siyavuş Aslanın oğludur. Çok teşekkür ederim.